Наоборот, кызышыр. Я бы сказала, что это не так. Алды түшті портадықшы. Тайбан қашқын бейл. Вақты-вақтында, қейірлі елінде данышажақларымызың вақты келді. İnsanı həyatda dəyərli eləyən, onun digər insanlara, bəşəriyyətə nə qədər faydalı ola bilməsidir. Bəzi insanlar öz fəaliyyəti, öz ixtisası, məşğulluq sahəsi çərçivəsində müəyyən bir ətraf mühitə, müəyyən bir kütləyə fayda verə bilir. Elm xadimləri, incəsənət, səhiyyə, təhsil, fərq etməz. Təkcə bir hərbiçilərdir ki, bütün fəaliyyəti ilə, bütün varlığı ilə yurduna, elinə, obasına və elinin hər bir vətəndaşına faydalı ola bilir. Vətəndaşların, insanların, əhalinin rahat, sakit, sülh şəraitində yaşaması üçün hərbiçilər nə gecə bilir, nə gündüz. Öz həyatını təhlükə atır. Vətənin müdafiəsinə qalxarkən düşmənlə üzbəüz, göz-gözə dayanır. Ölüm hətta belə onları qorxutmur. Ya canını fəda eləyir torpaq uğrunda, şəhid olur, ya yenə də öz torpağı uğrunda hər hansı bir əzasından, sağlamlığından məhrum olur, ya da sona qədər gedir və düşmənə qalib gəlir. Hər üç halda insanlığın ən ali səviyyəsinə, ən ali pilləsinə qalxmış olurlar. Bugün də insanlığın ən ali pilləsinə qalxan qəhrəmanlardan danışmağın vaxtı gəldi. Azad Firavan bütöv Azərbaycanımızda yaşadığımıza, bu cür rahat şəkildə həyat fəaliyyətimizi davam etdirdiyimizə və Qarabağımıza qovuşduğumuza görə minnətdar olduğumuz qəhrəmanları daha yaxından tanımaq istəyən hər kəs ürəkdən salamlayıram. Əgər bu dəqiqələrdə televizorunuzu məhz Xəzər televiziyasına kökləmisinizsə və vaxtı gəldiyini izləyirsinizsə, hər birinizə ürəkdən təşəkkür edirəm və sizə bizimlə bərabər yaxın 45 dəqiqə ərzində olduqca maraqlı, əhəmiyyətli və hər biri ayrı-ayrılıqda qəhrəmanlıq dastanı olacaq insanlar və qəhrəmanlarla bir söhbət, bir tanışlıq vəd edirik. Həm də studiyamıza qonaq gələn müsafirlərimizi ürəkdən həm salamlayıram, həm təşəkkür edirəm sizə. Çox sağ olun ki, bizimləsiz. Hələ ki, iki qonağımız var, amma irəliyən dəqiqələrdə daha bir qonağı biz studiyaya dəvət edəcəyik. Hazırda studiyamızda əyləşən kapitan Qarabağ qazisi, vətən uğrunda Füzuli və Xocavəndin azad olunması uğrunda medallarla təltif olunan Vüqar İbrahimov bugün studiyamızdadır. Xoş gəlmişsiniz Vüqar bəy, çox sağ olun ki, dəvətimizi qəbul eləmişsiniz. Həqiqətən gəlişinizlə bizə şərəf vermişsiniz, minnətdaram. Anamız var studiyada, şəhidimizin anası, hamımızın anası, qürur mənbəyimiz, hər birimizin ana deyə müraciət etməli olduğumuz bir Azərbaycan xanımı. Şəhid Teymur Məcidzadənin anası, Yasəmən xanım Məcidzadə. Teymur Məcidzadə Şuşanın azad olunmasından bir neçə dəqiqə əvvəl şəhid olub. Şuşa uğrunda gedən döyüşlərdə canını fəda edib. Vətən uğrunda Cəbrail, Füzuli və Şuşa uğrunda döyüşlərə görə medallarla təltif olunub şəhidimiz və həm də baş leytinant olub. Belə məlum olub ki, sən də həm də Vüqar bəy də bizim şəhidimizi tanıyırmış. Amma bu haqda birazdan danışacaq. Əziz anamıza öncə istəyirəm müraciət edeyim. Yasəmən xanım. Övladınızla nə qədər qürur duyuruq bunu, bu dəqiqə hansı sözləri tapıb, hansı müvafiq cümlələri tapıb desəm yenə də azdır. İndiyə qədər deyənlər də olub, bundan sonra deyəcəklərdən. Azərbaycan var olduqca Teymur bir qəhrəman oğul kimi, övladlarımızın bənzəməli olduğu parlaq bir misal kimi həmişə ürəyimizdədir. Kədəriniz kədərimizdir, qürurunuz da qürurumuzdur. Bir Qarabağlı olaraq, Teymur, Qarabağı görmək arzusunda olan bir Azərbaycanlı olaraq öz arzusuna çata bilmədi, amma bütün Azərbaycanı Qarabağ arzusuna çatdırdı, Qarabağ dərdindən qutardı. Döyüş yolundan istəyirik danışasız bizə, Teymurun döyüş yolundan. Çox sağ olun. İlk öncə demək istəyirəm ki, Teymur hərbçi idi, düzdür. Hərbi hissədən də özünün komandanlığı
elədiyi dəstəklə birlikdə cəbhəyə yola düşdü. Yəni, yol boyu danışmışam ondan necə fərəhlə, necə belə yüksək səslə danışırdı. Danışıb gülmək, birdən görürdüm belə səs-küy çox gəlirdi, soruşurdum Teymurlar nə səsi ilə. Deyirdi ki, mama, yol boyu düzülüblər, hamısı bizə uğurlu yol deyirlər, cəmat bel bu cür yola salırlar. Birinci getdi, Füzuliyə getdilər. Füzulidə, əvvəlcə Füzulidə, sonra Cəbrailə. Cəbrail azad olunandan sonra yenidən qayıtdılar Füzuliyə. Füzulidə döyüş əməliyyatlarının daha çox hissəsi Füzulidə oldu. Bütün kəndlərin alınmasında, hər birisində, eyni zamanda bizim öz kəndimizdə. Bir neçə günüdür öz kəndimizdə idi, artıq mən bilmirdim. Dedi ki, mən Füzulidəyəm. Sonra dedi ki, mama, bizim kəndimizin adı nə idi deyirdin? Mən dedim ki, Gecə Gözlü kəndidə, bizim kəndimizin adı Gecə Gözlüdür. Aha. Dedim, ama biz artıq 3 gündür buradayıq. Orada bizdə klub vardı, klubun qarşısında da heykəl vardı. Dedi ki, mama, mən dayanmışam heykəlin qarşısında, bu dəqiqə kəndə baxıram. Onlar siz Füzulidən məcburi köçkün çıxanda Teymurun 8 ayı var. 8 aylıq idi, balaca idi. 8 aylıq idi Teymur oradan gələndə. Amma bilirsiniz, o qədər gözəl idi. Ya kəndimiz, rayonumuz, Qarabağımız çox gözəl idi. Həmişə danışmışıq evdə, ailədə, ya öz kəndimizin cəmatımızdan, elimizdən, obamızdan danışmışıq. Biz danışa-danışa bəlkə də onda vətənpərvərlik hissin oyatmışıq, o uşaq daha çox vətənpərvər olub. Başqa ixtisas oxuduğuna baxmayaraq yenidən hərbini seçdi. İqtisadçı olub, hə? Bəli, dünya iqtisadiyyatını bitiribdi, iqtisad universitetini bitirmişdi. Birinci təhsil kimi, ancaq ikinci təhsil kimi yenidən hərbini oxudu və xidmətə də başladı. Komandir idi, tabiliyində əskərləri var idi. Yəni, məsuliyyətli idi. Füzulinin alınandan sonra, Füzuli tam azad olunandan sonra kəndləri artıq Xocavəndə getdilər. Xocavəndə getdilər, Xocavənddə axırıncı dəfə Xocavənddən danışdı mənlə. Soruşdu ki, mama, Xocavənddə olmuşsunuz Sovet dönəmində? Dedim ki, yox. Olduqca gözəl, olduqca gözəl yerlərdir. Yəni, bu qədər gəzmişəm, bu qədər Azərbaycanın bütün rayonlarında olmuşam, bu qədər gözəllik görməmişəm, hansı bir gözəlliklərdən biz məhrum olmuşuq, deyirdi. Ondan sonra da əlaqə itdi, Teymurla danışa bilmədik. Haradasa 9-10 gün danışa bilmədim Teymurla. Oradan sonra Daşaltı, Topxana Meşəsi, İsa Bulağı, bütün hamısın qarış-qarış döyüşərək keçiblər və sonda Şuşada. Şuşanın azad olma xəbərini prezidentimiz çatdırmağına haradasa bir neçə dəqiqə qalmışdı, saat yox. Bir neçə dəqiqə qalmış Teymur şəhid olub. Saat yarım yaralı qalıb. Yaralanıb, saat yarım yaralı qalıb, sonra şəhid olub. Ayın 8-də, 9-da biz bildik. Gəldi Fəxri xiyabanda, 3-cü Fəxri xiyabanda dəfn elədilər. Belə. Ekrandan bizə baxan bu yaraşıqlı üzüklər. Şən, elə bil bir bayrama gedmiş kimi görünən İgidimiz Teymur. Füzulidən 8 aylıqkən çıxan yaraşıqlı bir Azərbaycan balası. Qarabağ həsrətini çəkən ailəsinə Qarabağı qaytardı, amma öz canı qanı bahasına. Qarabağı da gözləyirdik, eləmi əziz ana, amma Qarabağı övladlarımızın, qardaşlarımızın canı bahasına. Təbii, müharibədir, müharibədə itki də olmalıdır, vətən uğrunda olar. Hamısı vətən sağ olsun deyib yola düşüblər bu döyüşə. İtirdiklərimizi qaytarmaq üçün. Amma qiyməti çox çətin və çox baha oldu. Çətin sözü deyirik çətin, amma elə bilirəm ki, çətin sözünün
neyse bir o çətinliyi ifadə eləmir, elə mi? Olduqca o çətindən də ağır elə bir söz varsa, istəyirsən onu ifadə eləyəsən, çətin yox. Düzdür. Qürur vericidir, şərəflidir, bilmirəm. Sevirəm. Onun əsgər yoldaşları, hərbiçilər onun haqqında danışırlar, gəlirlər. Hamısı bir-bir gəlib danışırlar, qazilər gəlirlər. Hansı ki, boşlamışdılar, gəlmişdilər. Xəstəxanada olanlar çıxan kimi gəldilər. Xəstəxanaya da ola-ola gəldilər. Danışırlar, mən oturub baxıram. Heç nə belə, elə bilirəm, Teymur haqqında danışmırlar. Hansısa bir kinodan danışırlar. Yəni, o dərəcədə Teymurun qorxmazlığı, ya o dərəcədə onun ürəkli olmağı, bilmirəm, övladlarımız nə qədər böyüsə də bizim gözümüzdə körpədir. Mən onu o dərəcədə qorxmaz, o dərəcədə cəsur bilmirdim, elə bilirəm. Bilirdim, Teymur qeyrətli oğludur. Mən onun hər hərəkətindən görürdüm. Hər bir davranışından mənə qarşı olan ailəsinə, evimizə, bacısına, hamımıza qarşı olan davranışından görürdüm. Teymur necə qeyrətli bir oğul olduğunu. Ancaq bu dərəcədə qorxmaz olmağın, bu dərəcədə cəsur olmağın, yəni o hərbiçiləri, onların qaydına qalmağı, ən adi bir şey ki, məcbur olurdu nəyisə yeməyiblərsən, yeməyi məcbur dirənir, yeməlisən. Əynin dəyişməyindən tutmuş, corabın dəyişməyindən tutmuş. Hər bir şey bir var ki, hərbiçi kimi bir var ki, bunların üstündə elə bir ki, o hərbiçilər bunun olub övladı. Yəni, onların danışmağından mənim belə götürək ki, mənim Teymura göstərdiyim qayğını, 28 il mənim ona çəkdiyim əziyyəti o öz əskərlərinə çəkibdir. Mən necə ana qayğısı, mən necə olmuşamsa, hərbidə, döyüşdə Teymur əskərlərinə qarşı elə olubdur. Tabiçiliyində olan hərbiçilərə qarşı Teymur elə olubdur. Elə onu bu cür vətənpərvər böyüdən də siz olmuşsunuz, əziz ana. Bunun üçün çox sağ olun. Baş əyirik qarşınızda. Başqa deyəcəyimiz, başqa eləyə biləcəyimiz heç bir şey yoxdur. Amma istəyirəm biləsiniz ki, hamımız sizin qarşınızda çox acizanə, çox çarəsiz. Baş əyirik, əlinizdən öpürük. Hamımız sizin övladlarınız və siz də hamımızın bir böyüyümüz, fəxrimizsiz. Şəhidimizin şəhid olduğu anlarda yanında hərbiçi yoldaşları olub təbii ki. Və onlardan biri müddətdən artıq xidmət edən Ramil Sərkarov. İndi bizimlə telefon bağlantısında olacaq. Axşamınız xeyir olsun, Ramil bəy. Axşamınız xeyir. Sizə də o təşəkkürdən böyük bir pay düşür. Vətənimiz, Azərbaycanımız, Qarabağımız uğrunda etdikləriniz üçün çox sağ olun. Allah sizə hər zaman güc versin. Sağ olun. Biz bugün... Sağ olun. Təşəkkür edirik. Biz bugün şəhidimiz Teymur Məcidzadəni xatırlayırıq, anırıq. Bilirik ki, Allah rəhmət eləsin. Sizinlə bərabər çiyin-çiyinə vuruşub Teymur. Bəli. Anası Yasəmən xanım studiyamızdadır və biz... Öpəyin anamızı əvvəlində. Var olasız. Ramil bəy, çox sağ olun. Biz onun hərbidə özünü hansı şəkildə göstərməsindən, son döyüşündən, şəhid olma anından bir xəbərik. Sizdən nəsə bir məlumat almaq istəyirik. Əvvəlamızı tamamlayıram. Anamızın dərlərini öpürəm. Teymur bizə komandir kimi yox, qardaş kimi bir yoldaşımız olub. Yəni, necə deyim? Hər zaman bir yerdə olmuşuq. Mərd, döyüşləyən, namuslu, vicdanlı bir komandir kimi. Qardaş kimi bizə yaxın olub. Döyüşdüyü anda da ki, şəhər qalxan vaxtı elə bir, necə deyim? Yəqbağına çağırdı məni, sadəcə bir kəlmə dedi ki, Gəz öz mövqəyi qaldı, yerimi düzəl. Hər an vurarlar. Oradan da bir dəqə olmadı ki, yanından ayrıldım. Bir dənə arxaya baxdım ki, və Teymur vurulur. Ramil bəy, heç danışırdı mı sizə? Nəsə bir ailəsindən nigaranlığı, anasından bir nigaranlığı var idi? Anasından çox danışırdı. O, elə bir 10-15 gün bizim evinə əlaqəmiz 11 bin metkən. Onun görə çox belə şey oldu ki, anasına görə çox narahat idi. Həddindən artıq narahat idi ki, bəs anam dözə bilməyəcək, mənə əsmiş məsələn. Bir dənə də o qız deyirdi, balaca bir qız deyirdi. Onlardan daha çox nigaran idi, elə mi?
Ah, çok sağ olun Ramil Bey, minnettarım. Yasemin Hanım, sizi hiç gözü yaşlı görmek istemezdi. Hiç istemirdi. Bilirsiniz, Temur nece olurdu. Temur benim için oğul değildi. O benim için en yakın dost idi, en yakın dost. Benim bir tane de kız evladım var ama öyle bir sözümüz, sirrimiz olurdu ki onu biz bilmişik, Temur'la ben neyse bölüşmek lazımsa Temur'la bölüşmüşüm. Kızımla yok. Bayağı hərbçi yoldaşı dedi, balaca kız, o bacısının kızıdır. Demek olar ki ondan nefes alırdı, mehrinle. Əsker hərbçi yoldaşlarına da deyibdi ki, benim telefonumun kodunu bircə dənə mehrim bilir, heç kim bilmir. Çox nigarançılığı bizdən idi. Hərbçi yoldaşlarına da deyibdi ki, evdən danışa bilmirəm, mamam çox narandı. Bizim, bilirsiniz necə idi, Temur sanki benim aldığım nəfəsidir, görən gözümüdür. Tam farklı bir uşağıdı, tam farklı bir davranışı, tam farklı bir hayatı, duruşu, her bir şey tamam farklı bir uşağıdı. Farklı şekilde de gitti bu dünyadan. Farklı bir hayatta kısmeti oldu. Her bir hareketi, her bir zarafatı yadda kalan, aynı zamanda zarafatı deyirəm, çok danışıb, gülen, mehriban, hamıyla, evlen bir sesi küyü, her bir şeyde, işten gelirdi özün hərbiçi de bilirik, təlimler keçirlər, yorunuq olurlar. Belə oturaq bir iş deyil ki, onların işi hər dəfə ayağı üstə, ora qaç, bura qaç, işleri çox olurdu. Yenə də gəlirdi, evə könlümüzü alırdı, bir gəlirdi, bir atası ilə güləşirdi, mənim könlümü alırdı, danışırdıq, gülürdük. Yəqin ki, bu onun qismətiymiş. Mən qismət deyən bir şeyə çox inanıram. Özü sevinə-sevinə gedirdi, özü fərəhlə getdi hərbini, özü seçdi. Özü də necə deyim, fərəhlə getdi də heç bir, onda mən nigarançılıq heç nə görmədim. Birdən zəng eləyirdim, qorxurdum zəng eləməyə, deyirdi sən zəng eləmə. Birdən zəng eləyirdim, deyirdim ki, onlar da deyirlər ki, nəsə dalga tutulur, neyinir, ona görə eləmirdim. Özü zəng eləyirdi, nə vaxt ki ateş səsləri səngiyirdi, onu da zəng eləyirdi. Belə zəng eləmirdi heç vaxt. Bir dənə bir səs olsun, mamam nigaran olar, mamam səs eşidər, nigaran olar. Narahat olma, hər şey yaxşıdır, hər şey yaxşıdır. Hər şey yaxşıdır, düz Şuşaya qədər getdi, Şuşaya qədər getdi. Yəni 44 günlük müharibənin 43-cü günündə şəhid oldu. 44 günlük müharibənin 43-cü günündə. Amma çox istəyərdim sağ salamat gəlsin, çox istəyərdim. Yəni qıymırdım deyəm ki, yaralanıb gəlsin, onu da qıymırdım deyəm. Bütün günü dualar, bütün günü Allaha yalvarışlar, hər bir şey eləyirdim. Qıymırdım deyəm ki, yaralı gəlsin, sağ salamat gəlsin. Zəfərlə, qələbə ilə, namusla, qeyrətlə, alın açıq, üzü ağ, belə dualar eləyirdim. Amma qismət, hamımız Allahın cızdığı yolu, Allahın cızdığı alın yazısını yaşayırıq, taleyi yaşayırıq. Onun da qisməti bu cür, buca bir zirvəymiş. Bəli. Hər bir şəhidimizin yollanarkən bu vətənin daşı, torpağı olmağa hazıram. Təki vətənim sağ olsun deyə yollandığı bir müqəddəs yoldan danışırıq. Bir müqəddəs, ali missiyadan, məqsəddən danışırıq. Vüqar bəy, şəhidlərimizə olan qürurumuz da, hörmətimiz də, onların ürəyimizdə, tariximizdə olan yeri də heç vaxt nə azalan deyil, nə yaddan çıxan deyil. Sizə Allahdan şəfa diləyirəm, sizə, bizim bütün qazilərimizə. Kənardan dəhşətli, çox çətin, bəzən çox təhlükəli, amma sonu zəfərlə nəticələnən bir tarixi filmə bənzəyir. Siz ama o filmi yaşamaq, onun quruluşunu vermək, onun gedişatını dəyişmək kimi bir tarixi missiyanız olub üzərinizdə. Bugün onu necə xatırlayırsınız, o döyüşləri, yaralandığınız anı? Əvvəla bütün Azərbaycan xalqını salamlayıram, bütün şəhid analarının, övladlarının, həyat yoldaşlarının qarşısında baş əyirəm, əsasında analarının əllərindən öpürəm.
Düzdür, hüzünlüdür bugünkü günde evladınız şehit olup yanınızda değil ama bildiğimiz gibi şehitler ölmürler. Şehitler diridiler. Onlar hatta bizden de diridiler. Ve onlar Allah karşısında en temiz, en günahsız insanlardı. Ben böyle deyirdim ki, İmam Hüseyin şehidlik mektebinin elatı mezunlarıdırlar. Döyüş yolunu belə xatırladım ki, düzdür, çətinlik oldu. 27-ci tarixində Cənab Ali Başkomandanın, Cənab Prezidentin əmrinlə bir nömrəli hazırlıqla biz həyəcan siqnalına çıxdıq. Yəni, mən belə deyim, hərbi hissəyə çatanda, Bakıdakı en sayılı hərbi hissədə xidmət edirəm, çatanda belə bir epizodu gördüm ki, bizim döyüşçülər hamısı həyəcanla hazırlaşır, maşınlar, texnikalar, zirehli texnikalar və s. Hər şey hazırlaşır, bütün... Sanki, bilirsiniz, yəni, hərbi qulluqçularımızın, komandirlərin və onların tabiçində olan hərbi qulluqçuların hamısının üzündə sevinç hissi var idi. Yəni, inanın ki, mən bunu, yəni, sırf nəyəsə görə danışmıram. Mən gördüyümü deyirəm. Sadəcə o içimizdəki həyəcanı götürən o idi ki, biz güvənirdik həm komandirlərimizə, həm əskərlərimizə. Çünki hamının üzündə o birliyi görürdük. Hamı gözləyirdi bunu. Hətta mən bir şey deyim ki, 20 ilə yaxındır mən hərbi qulluqçuyam. Yəni, öz bölməmin komandiriydim. Batarya komandiriydim. Bu neçə illər ərzində həmişə özümü qınayırdım. Çünki 2016-cı ildə olan aprel döyüşlərində iştirak edə bilmədim. Yəni buna ehtiyac olmadı. Təbii ki, güclü ordumuz 4 gün ərzində Cənab Ali Başkomandanın komandanlığı altında düşmənə layiqli cavabını verdi. Bəli. Ona görə bizə qismət olmadı. Həmişə özümü qınayırdım ki, yəni neçə ilin zabitiyəm. Neçə ilin hərbi qulluqçuyam və bəlkə də vaxtı gələcək, təxsis olacaq, amma bizə bu döyüş qismət olmadı. Həmişə belə deyim ki, ürəyimdə həmişə üzülürdüm buna görə. Amma həmin günü, 27-ci tarixində bu epizodu görəndə ürəyimdə bir sevinç yarandı, qürur yarandı ki, bu tarixi hadisə, bu şərəfli, qeyrətli bir iş bizə qismət oldu. Çox sevindirici bir hal idi. Əskərlərimə baxıram, sevinirlər. Yəni, qisas, belə deyim də, torpaqları almaq ahtəşi var idi gözlərində. Eləcə də bütün hərbi qulluqçu, komandirlərimiz necür? Hamı hazırlaşır, hamı belə təlaşda ki, yəni can atırdılar ora çatmağa. Təbii ki, bizim istiqamətimiz biraz uzaq idi. Mindi texnikalar hərəkət elədi. Yol boyu bütün xalqımız, bax, ora çatana kimi, yenə deyirəm, Allah şahiddir şeyə. Mən həmişə onu demişəm, məni tanıyanlar da bilir. Yəni, mən hər yerdə onu demişəm ki, bizim Cənab Ali Başkomandanın ordusu 10 milyondur. Bizim qadınlarımız, kişilərimiz, qocalarımız, hətta evdə olan övladlarımız belə hamı vuruşdu. Doğru. Açıqlayacam, niyə? Biz yolda gedə-gedə, halbuki Cənab Ali Başkomandanın yəni, orduya qayğısı o qədər güclü oldu ki, hətta deyim ki, hər şeyin bir norması var da, yəni qidanın da, təminatın da, hər bir şeyin, silah təminatı və s. Cənab Ali Başkomandan o qədər güclü bizə dəstək oldu ki, yəni döyüşməmək belə deyim də, yəni mümkün deyil idi, adam istəyirdi nəsə eləyə. Həm də o gedəndəki yolda bəzi rayonlardan, elə şəhərdən çıxana kimi hamı bizi alqışlayır, bayraqlar, uşaqlar səs eləyirlər. Hamı əl çalır, məsuliyyət gəldikcə gəlir insana. Maşın, məsələn, dayanır, görürük ki, oradan bir yaşlı nənə gəlir, oradan nəsə pişirib, öz aləmində əskərə yemək verir. Yəni, biz bu məsuliyyət dərkəli ilə gedirik və yəqin ki, mənim hiss elədiyimi digər hərbi qulluqçular, eləcə də millətimiz də başa düşür ki, bizim ürəyimiz dağ boyda olmuşdu. Biz deyirdik ki, bizə çata ora, yəni bu qələbəni yaşayaq, bu qəlbəni yerinə yetirək. Biz çoxdan gözləyirdik bu anı və əmin idik, bilirdik ki,
Cənab Ali Başkomandan, Ulu Öndərin, Heydər Əliyevin öyrətdiyi siyasətlə bəli. Bizim dövlətimiz nə dərəcədə qaldırıb və sağ olsun yenə də qonşu dövlətlərimiz, qardaş dövlətimiz Türkiyə ki, yəni yanımızda olub həmişə digər dövlətlərdən də var təbii ki, də ora kimi demirəm. Sadəcə bu, belə deyim ki, Cənab Ali Başkomandanın, dövlət başçısının bir uğurlu siyasətidir ki, demək olar ki, dünya dövlətlərinin çoxusu biz tərəfdə idi. Biz tərəfdə idi o yanındakı... Biz tərəfdə, yəni haqq tərəfində idilər. Təbii ki, haqq tərəfində. Hamı təbii ki, bu məsələni bilirdi, haqqı kimi qəbul edirdi. Bu amillərin hamısı bizə rahatçılıq verirdi. Biz buna görə döyüşməyə gedirdik. Yəni haqq tərəfində döyüşən bir əskər üçün, bir hərbiçi üçün öz haqq səsini nəhayət ki çatdırmağa bir imkan idi. Təbii ki, təbii ki. Çünki Ermənistanın baş naziri, ümumiyyətlə onlar biraz üzr istəyirəm, çox hiyləgər, çox üzlü bir millətlər də, yəni bunu biz açıq-aşkar bilirik, tarixlərimizdən də görmüşük. Sadəcə Azərbaycanda, Azərbaycanın Mübariz kimi, Polad Həşimov kimi, digər şəhidlərimiz kimi, Teymur kimi iki dövlətləri var. Var, o mənədə deyirəm ki, onlar bizimlədir. Təbii, var. Azərbaycan onların, var olduqca onların var. Onların demək istədiyi sözü biz onlara demək istəyirdik. Sadəcə susmuşduq. Demək istəyirdik və şükür Allah'a ki, onlara sözümüzü dedik. Bu da bizim üçün, bizdən sonraki övladlarımız üçün, gələcək nəsil üçün böyük qürurdu. Başda şəhidlərimiz olmaqla biz hamısından qürur duyuruq. Və o ki, biz hərbi hissədən çıxanda, çıxmamışdan qabaq, o epizodu görəndə mən dedim ki, təbii ki, neçə ilin hərbi qulluqçusuyam, zabitiyam. General Polad Həşimovun şəhadəti bizə çox pis təsir elədi. Düzdür, şəxsən tanımırdım, amma bir komandir kimi, bir cənab general kimi tanıyırdım. Mübariz İbrahimovun yəni şəhidlik nümunələrindən, onu nətər deyim, həmişə əskərlərimə çatdırırdım ki, yəni belə bir oğullar var, belə hətta mən onların valideynlərini görürəm. Bəzən nə indi mən də siz kimi göz yaşlarımı saxlaya bilmirəm. Amma qürur duyuram onlarla. Qürur duyuram. Tamamilə başqa eyni, göz yaşlarıdır. Heç eyni, vaxt bunu hiss eləmişim. Şəhid ailələr, şəhid anaların hamısının qüruru. Yəni bax belə insanı nətər deyim. Yəni mən bu insanlara baxanda şəxsən özümdən danışa bilmərəm. Mənim burada danışdığım ancaq onların qəhrəmanlıqları, yəni onların qəhrəmanlıqlarının da qarşısında bir söz tapa bilmirəm. Doğrudur, doğrudur. Elədir Vüqar bəy. Bizim Füzuliyə çatmağımız, yəni biraz günün sonuna çəkdi, çünki kolondu və s. Birinci yerləşdik və sabahsı gün, yəni sabahsı gün gecə ilə getdik Alxanlıya. Alxanlı kəndinə oradan etaplarla, komandalarla irəlilədik və bizdən qabaqki bölmələr var idi ki, hansı onlar artıq döyüşə girmişdilər. Onların zəfərlərini eşitdikcə bizə daha də xoş gəlirdi. Bəli, biz də sevinirdik, arxalarınca gəlirdik. Təbii ki, hər şey komanda ilədir. Və bilirsiniz, yəni baxmayaraq ki, mən 20 ilin hərbi qulluqçusuyam, mən də öz komandirimə güvənirdim. Çünki hər bölmənin bir idarə edən başı var, beyin var. Təbii ki. Və o qəhrəmanlıq nümunələrindən, yəni 45 dəqiqə bəs eləməz danışmağa. Çünki o qədər qəhrəman övladlar var idi. Şəhidlərimiz var, qazilərimiz var. Şəxsən hər bir bölmənin ki, generalı, polkovniki, polkovnik leytinantı birinci xəttə vuruşursa əskərindən çiyin-çiyinə. Yəni burada heç kim nə qorxa bilməz, nə heç kim məyus ola bilməz. Yəni bir qıraqdan baxan... Yəni, mən də biz sizin tərəfdən baxsam, həmişə belə bir şey görürdüm ki, əskər necə eləyir vuruşur, əskər qorxurmu və s. Siz yəni buradan elə görürdün. Bəli, təbii Amma biz nə biz nə görürdük orada? Yəni, burada gizlətməli bir şey yoxdur. Baxma, yenə deyirəm, təminatımıza söz yox idi. Hər şeyimiz var idi. Amma o kənd cəmaatının adi bir, nə bilim, bir də görsün su göndərirdi, yemək göndərirdilər. Hamı iştirak yəni, eləmək istəyir. Məktəblinin əlindən gələnlər məktub yazırdı. Əskərinə məktub yazdı, adam oxuyurdu onu. O, onları gətirən yoldaşlar var, bizə çatdıran yoldaşlar, o mina partlayışlarının, nə bilim, minalı sahələrdən keçməyinə, düşmənin gülləsinin altına keçərək onları bizə çatdırmağı. Biz fikirləşirdik ki, bizim arxamızda
dövlətimiz dayanıb, millətimiz dayanıb. Bu boyda millət bizi fikirləşir gecə gündüz. Cənab Prezidentimiz gecə gündüz yatmır bizi kimi. Yəni biz bu, belə deyim, qürurla, bu sevinçlə irəliyirdik. Ona görə də düşünmüyün ki, Azərbaycan əskəri qorxurdu, həyəcan keçirdi. Yox, qətiyyən, heç vaxt elə düşünmürük. Mən qorxan tam əksin. Düşmən idi ki, düşmən fikirləşirdi ki, yəni bunları hətta bu ayçıq aydınla məsələdir ki, onların danışıqları da eşidilir və s. Onlar dəli olurdular da, belə deyim ki, komandir heyəti ki, yəni biz bunları nə qədər vururuq, yaralanır, bir də üstümüzə gəlir. Əli gedir, ayağınla irəliyir. Ayağı gedir, sürünərək irəliyir. Əsas ürəkdir. O ürək ki, istəyir, onun qarşısında heç bir şey, heç bir qüvvə dayana bilməz. Valla, o qədər qürurlu, o qədər mətin, o qədər güclü danışırsınız ki, heç sizə aldığınız zədə, necə yaralanmışsınız, fiziki ağrıdan sual verməyə də utanıram. Sadəcə, bu dəqiqə yəqin ki, o kamera vasitəsilə bizi izləyən insanlar, Vüqar bəyin o təkcə o danışığında və içindən gələn ki, o bir haykırtı ki var, onu inşallah ki, hiss eləyirsiniz. Çünki mən onun danışdıqca bütün o ünvanlamaq istədiyim səhhəti ilə bağlı suallar hamısı yox oldu. O bütün dünyanı bağışlayıb Azərbaycana. O və onun kimi oğullar, o və onun kimi qəhrəmanlar. Mütləq, mütləq mən sizin sözünüzü kəsmək haqqında deyiləm. O haqqıda, amma bir qonağımız var. Mən istəyirəm, onu da dəvət eləyim. O gələnə qədər sizin sözünüzü mütləq eşidəcəyim böyük məmnuniyyətlə. Elnur Abbasov, 2-ci Qarabağ müharibəsinin döyüşçüsü, həm həmkarımızdır, snayperçidir və səhv etmirəmsə Suqovuşan uğrunda gedən döyüşlərə görə medalla təltif olunub. Xoş gəlmisiniz Elnur bəy. Siz əyləşin, yerinizə rahatlayın, biz isə bu məqamdan istifadə edib Vüqar bəyin son fikirlərini də alaq. Mənim fikirlərimin sonu yoxdur. Heç olmasın da, bu verilişdə. Bu verilişdə, bəli. Yəni, yaralanmaqdan deyirsiniz və s. Bilirsiniz, bir vaxt bir generalımız var idi, yandı, yenə də var. O generalın sözü, cənab generalın sözü mənim yadımdan çıxmır. Yəni, bu özü də bəlkə bizi eşidir. O, bir dəfə bizə bir şey dedi. Yəni, bir adi mülkü belə deyəmə, dayılar idi. Dedi, bilirsiniz bu dayılar kimlərdir? Dedi, mən bunlara görə general olmuşam. Yəni, cənab generalın vaxtı ikən 90-cı illərdə müharibədə, müharibəsində yəni onunla iştirak edən əskərləri olub. Bugünkü gündə mən o sözü başa düşmüşəm. Biz bu həddə əskərlərsiz, öz tabiəsimizdə olan zabitlərimiz, gizirlərimiz, digər hərbi qulluqçularımızın vasitəsilə gəlib çatmışam. Doğru, əlbəttə. Yəni, bugünkü gündə düzdür, efirə mən çıxmışam, amma mən onların hamısının adından. Burada, nəsə deyim, elə bilirəm ki, bunlarla bərabər mən oturmuşam burada və onların adından danışıram. Təbii ki, düzdür, bölməmin iki şəhidi oldu. Allah rəhmət yəni, eləsin. Yəni, vaxtımız onları danışarım inşallah. İnşallah, elə vaxt, bax, o vaxt məsələsi ki var, bizi çox sıxır, mən istəyirəm, hamıya da söz çatdıra bilək. Elnur bəy, bir daha xoş gəlmişsiniz. Bizim həmkarımız, televiziyacı, kamera operator və snayperçi arasındakı bir həssas bir əlaqə var. Bizim operatorlarımız da tuşlayaraq kameradan, obyektivdən baxırlar bizə, amma sizin obyektiviniz tam fərqli oldu. Mən operator olmamışdan qabaq da snayperçiydim. Aha, sadəcə siz müəyyən vaxtda dəyişmişdiniz operator kimi. Operator kimi işlədim, təxris olandan sonra. Sonra elə oldu ki, o müharibə başladı, könüllü yazıldı. Əlbəttə keçdiyiniz o müharibə yolunu, o hərb yolunu gördüklərinizi biz bu 5-7 dəqiqəyə sıxışdıra bilməyəcək. Amma çox vacib bir məsələ var. Siz könüllü olduğunuzu evdə söyləməmişdiniz. Xeyr. Onların xəbəri olmadan getirdiniz. Mənim hərbi biletimdə, mən əvvəllər xidmət elədiyim hərbisi indi hal-hazırda yoxdur. Vaxtı ikən Azərbaycan ordusunun çox güclü hərbisələrindən idi. Və gəldim evdə, dedim ki, mənə zəng edib çağırırlar. Özünüz bilirsiniz də, mən arada xidmət eləmişəm, mən gedməliyəm. Amma əslində könüllü yazılmışdım. Yaşıma görə də götürmürdülər, məndə 34-dür yaş. Deyirdilər ki, sən çox yaşlısan. Mən hərbi bileti göstərdim. Komissarlıqda baxdılar, ondan sonra dedilər, hə, sən lazım olacaqsan, çağırdılar. Bəs həyat yoldaşınız nə dedi? Ümumiyyətlə, mənim qərarlığım o qarışmır. Yəni, mən nə deyirəmsə deyirəm, sən məsləhət bilirsən, siz olsun. Yəni, mənə də elə gəlir ki, ümumiyyətlə, snayperçi ilə heç bir
müzakirə, heç bir mübahisə eləmək lazım deyil. Qəmər xanım çox sağ olsun ki, bu qədər anlayışlı və bu qədər həm də dəstək olub. İnanıram və əminəm ki, də dəstək olubdur sizə. Bəs artıq nə vaxt onlara məlumat verdiniz ki, mən artıq buradayım? Əslində, mən 4 dəfə gedib yazılmışdım müharibə dönəmində. Artıq müharibə gedirdi. Mən müharibəni... Əslində, birinci dəfə mən yazılmışdım Polad Həşimov şəhid olandan sonra. Birinci orada yazıldım. Orada dedilər ki, ehtiyac yoxdur. Müharibə başlayarsa biz sizə xəbərdarlıq eləyərik. Çox sağ olun, minnətdarım. Hətta o vaxt könüllü yazılanlara Müdafiə Nazirliyindən zəng də gəlirdi. Bir xanım zəng edib dəqiqləşdirdi. Siz həqiqətən filan kəs, filan kəsiniz deyirdik, hə? Könüllü yazılmışsınız, tamam, biz sizinlə əlaqə saxlayacağıq. Artıq ayın oktyabrın 2-si idi. Zəng gəlmir. Mən oktyabrın 2-sinə qədər artıq 3 dəfə yenidən yazılmışam könüllü. Yenə də zəng gəlmir. Və oktyabrın 2-si getdim. Belə dedim də, yəni, çağırıblar, mən geyirəm. Zəng eləyiblər, mən geyirəm. Getdim yenə də, dedilər ki, bu gün alınmayacaq. Axşam saat 6-dır, 5-ci gündür, 6 bazar heç bir şey yoxdur. Birinci gün biz sizinlə əlaqə saxlayacaq. Və birinci gün səhər tezdən çağırdılar və mən də getdim. Yəni, orada artıq uşaq hamı bilirdi. Yəni, o psixologiyalı hazırlamışdım ki, belədir də yəni. Vayenli biletimdə belə yazılıb. Hərbi biletimdə vayenli deyil. Hərbi biletimdə belə yazılıb, mən getməliyəm. Harada yaralandınız, Elnur bəy? Mən yaralanmamışam, xanım. Yaralanmamışsınız? Xeyr, xeyr. Ümumiyyətlə, yəni... Şükürlər olsun. Yəni, snayperlər biraz uzaq məsafədən vuruşurlar. Bizim yaralanma ehtimalımız çox az olur. Amma yaralanmaq ehtimalınız nə qədər idi? Yaralanmaq ehtimalı olmur. Bizdə bir dəfə ya ölürsən, ya sağ qalsan. İstehkamçılar kimidir. İstehkamçı birinci gedir ölür, snayper də sonuncu dayanır ölür. Yəni, çünki sən ova çıxmısan, ova çıxan ovlanır. Düşmən tərəfdə bəs? Orada da snayperlər var. Yəni, onlar da orta sillərdə qalmayıb. Olan da snayperlər var, olan da artilleriyası var, olan da istehkamçılar var, minalıyırlar zonanı. Qarşınıza qoyduğunuz hədəfə nə qədər çatdınız? Belə deyim. Hədəf iştirak eləmək idi. Eləyə bilir, şükürlər olsun. İştirak elədim. Yəni, mən peşəkar hərbisi deyiləm. Heç bir xüsusi təyinatı keçməmişəm. Yəni, belə deyək, təxris olandan sonra heç bir xüsusi təyinatlı tapşırıqlarda və yaxud məşqlərdə olmamışam. Yadımda qalandan və sonra orada biz bölünəndən sonra bizim komandirlərimiz var idi, bizim rəislərimiz var idi. Birbaşa bizim onların idarəçiliyində idi, onların bizə öyrətdiyi şeyləri biz döyüşdə tətbiq edirdik. Yəni, xüsusi qəhrəmanlıq lazım deyildi. Psixoloji cəhətdən mən bura şəhid olmağa gəlmişəm, söhbəti də yox idi. Beyində sadəcə olaraq mən gəlmişəm, qalib olam. Amma yenə də şəhid olmaqdan heç kim çəkinmirdi. Yəni, vətən uğrunda, vətən sağ olsun deyib, onlar döyüşə atılırdılar. Bilirsiniz necə deyək? Qədər tamam söhbəti var. Yəni, qədər tamamlandısa, şəhid olacaqsan döyüşdə. Qədər tamamlandısa, yalanacaqsan. Qədər tamamlandısa, müharibə qutaracaq. Gələcəksən, yolu keçəndə avtoqazada dünyada işləyəcəksən. Yəni, qədər söhbəti var. Bir də var, evdən çıxanda psixoloji olaraq ona, yəni ki, mən gedim şəhid olum. Bu, bir az nə bizim rəislər, nə bizim komandirlər qətiyyən qoymurdu ki, biz belə düşünək. Yəni, siz bura bunun üçün gəlməmişsiniz. Bilirsiniz necə deyim? Əgər bir nəfər şəhid olursa, əlavə və yaxud yaralanırsa və yaxud əlavə 2 nəfər, 3 nəfər artıq o ilə məşğul olmalı olur döyüş tapşırığı vaxtı. Nə yaralı orada qalmalı deyil, nə şəhid orada qalmalı deyil, onlar həmin ərazidən uzaqlaşdırılmalıdır, təxliyə olunmalıdır. Ona görə komandirlər bizi psixoloji hazırlayırdı ki, siz ova gedirsiniz, ovlanmağa yox. Ona görə bir şəhidlik haqqında düşünmürdük. Həm də ki, şəhid olanlar şəhid olmaq da hər adama qismət olmur. Yəni, biz ələ o məqama çatmamışıq şəhid olaq. Çatsaydıq, bəlkə biz də olardıq. Dediklərinizin içərisində diqqətimi cəlb eləyən bir neçə ifadəniz oldu. Amma son dediyiniz ifadə onların hamısını tamamladı, hamısının üzərindən bir yekun fikir olaraq həqiqətən də yüksək məqamdır. O yüksək məqama çatan oğullarımızı
vətən üçün yetişdirən analar, onları bu cür qorxmaz, igid heç bir gözündə qorxu olmayan və vətən sevgisi ürəyində hər şeydən ümidə olan oğulları böyüdən analar və o analardan biri Yasəmən xanım bugün əyləşib studiyamızda. Yasəmən xanım, bilirsiniz, bizim verilişimizdə mütəmadi olaraq özümüzə borc bilirik, bir insani borc, bir vətəndaş borcu, bir peşəkar borc bilirik ki, biz hər zaman ünsiyyət saxlayaq, dəvət eləyək, dərdinizə şərik olduğumuzu bir daha sizə deyə bilək. Və inanın, sizin kimi güclü analarımız, bizi ekran vasitəsilə izləyən analarımız üçün çox gözəl bir misaldır. Sizdə özünə bir, nə bilim, dərd şəri kimi deyim, qürur şəri kimi deyim görən analarımıza istəyirəm buradan müraciət elə sizin fikirlərinizlə də yekunlaşdıracaq verilişimizi. Bilirsiniz, bizim torpaqlarımız 27 ildir ki, düşmən tapdağı altındadır. Bizim torpaqlarımızı öz igidlərimiz almalıdır. Öz övladlarımız, oğullarımız, qardaşlarımız. Bizim torpaqlarımızı onlar azad eləməlidir. Biz başqa bir ölkədən, kimdənsə, heç kimdən imdad diləmədən, daha doğrusu heç buna ehtiyac da yoxdur. O qədər mərd, qeyrətli, qorxmaz oğullarımız var ki, heç nəyə də ehtiyac yoxdur. Bu torpaqlar alınmalıydı, bu torpaqların alınması da bilirdik ki, qan tökülməlidir, şəhid də olmalıdır, qazi də olmalıdır, sağ-salamat da gəlməlidirlər. Yəni, bunlar olmalıdır, bunu gözə almışdıq hamı. Vətəndaşından tutmuş prezidentinə kimi, bütün hamı bilirdi ki, bunlar olacaqdır. Yəni, mənim torpağımın, mənim Qarabağımın, mənim vətənimin alınmağında mənim oğlumu da qanı tökülməliymiş, tökülüb. Mənim oğlum bu yolda şəhid olmalıymış, olub. Mən bütün şəhid analarına səslənirəm. Başımızı dik tutaq. Böyütdüyümüz oğlanlara görə, böyütdüyümüz evlada görə fəxr eləyək. Onlar hamımızın, sizin də övladlarınız mənim övladımdır. Mənim övladımı da bilirəm ki, siz öz övladınız kimi yanı bağlayırsınız. Yəni, onları sevə-sevə böyütmüşük. Amma vətənimiz də var. Hansısa bir, ki, hansı bir ölkə olur olsun, əgər bizə bir aşağılayıcı, bir neysə belə baxırsa ki, bunların neçə ildir torpaqları tapdaq altındadır. Yəni, elə bir olandan sonra o yaşamaq, yaşamaq deyil. Tək həmişə yaşayasınız. Var olasınız. Azərbaycanımız, dünyamız sizin kimi analarımızın çiyinlərindədir. Var olun.